Müğənnə Aynur Dadaşovun atası İbrahim Dadaşovun səhhəti anidən pisləşib. Bu barədə ifaçı özü bildirib. Anidən atamın vəziyyəti pisləşdi. İkinci dəfə institut keçirtdi. Kliniki tibbi mərkəzə yerləşdirdik. Hazırda reanimasiyadadır. Həkimlər söylədilər ki, vəziyyəti ağırdır. Nə edəcəyimi bilmirəm. Allah özü kömək olsun. Qeyd edək ki, ötən il Aynur Dadaşovanın bacısı Cüneyl xərçək xəstəliyindən dünyasını dəyişmişdir.